Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə badımcan salatı hazırlayacağıq. Yayda çox ləzzətli hazırlanmış bir salatdır. Gün ərzində 2 dəfə də yemək olar. Yəni çox yüngül, çox sağlam bir qidadır. Badımcan salatı üçün lazım olacaq bizə badımcan, 1 ədəd acı biber, 1 ədəd şirin biber, pomidor zövqə görə götürəcəyik, orta ölçülü 1 ədəd də götürə bilərsiniz. Mən də balaca olduğu üçün 2 ədəd götürmüşəm. 1-2 diş sarımsaq, 1 çox xırda baş soğan, zövqə görə göyərtilərimizdən reyhan, nanə və cəfəridən istifadə edəcəyik. Ən sonda isə zeytun yağı və alma sirkəsindən istifadə olunacaq. Əvvəlcə badımcanı zolaqlı şəkildə soyuruq və kubik-kubik doğrayırıq. Doğranmış badımcanların üzərinə bir qədər duz əlavə edirik, qarışdırırıq. 10-15 dəqiqə saxlayırıq ki, acısı çıxsın. Ona qədər də biz digər tərəvəzlərimizi doğrayacağıq. Badımcanların gördüyünüz kimi suyu çıxdı. Bunları sıxacağıq və tavaya əvvəlcədən yağ əlavə edirəm. Badımcanları qızartmağa başlayıram. Badımcanlar artıq qızardı. Altını söndürürük və soyumağa buraxırıq. İsti şəkildə salatın üzərinə əlavə etmək olmaz. Gözləyirik ki, tamam soyusun. Qızartdığımız badımcanlar soyudu və salatın üzərinə əlavə edirik. Əvvəldə göstərdiyim kimi, mən yağı badımcanın qızartmasında istifadə etdiyimdən artıq salatın üzərinə əlavə yağ etməyəcəyəm. Bir xörək qaşığı alma sirkəsi də əlavə edib salatımızı yaxşıca qarışdırırıq. Əziz izləyicilərimiz, artıq salatımız hazırdır. Siz də hazırlayıb afiyetlə yiyə bilərsiniz. Yayda çox gözəl, dadlı və sağlam qida sayılır. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənədək.